Zəngilan sakinisiniz. Zəngilan sakinisiniz. Artıq məcburi keçkin deyilsiniz. Təəssüratlarınız. Uşaq iki uşaqdır, nə fəhlədilər. Ailəsi uşağı, mən də bu qoca kinyə. Qaydan da iç ziyarət eləcəyiz. Gedib orada qurban kəsəcəm. Qalsam qurban kəsib, paylayıb gedim öz torpağımda da öləcəm. Ümumiyyətən Zəngilan xatirələriniz nə deyə bilərsiniz? Nə deyə bilərəm? Gözəl yerimiz olub, qəşəng yerimiz olub, mənzərəli yerimiz olub. Belə hər şəraitimiz olub, hər şəraitimiz olub. Ana, neçə yaşında çıxmışsınız oradan? Oradan, mənim indi martda 60 yaşım tamamdır. 42 də, 42 yaşda hesablanır da, 42 yaşımdan oradan çıxmışam. Ömrünüzün o illərini və bu illərini, orada keçən illərini, bu ilini müqayisədə hansı daha yaxşı idi? Ora yoxsa? Ora. Bura gələndə mən xəstəlik tapmışam. Bura xəstəlik tapmışam. Orada torpağın o, bax o quru torpağı dilim ilə yarasam, qalsam yalayacam torpağımı. Allah balam oradadır, qaynım oradadır. İki cüt qardaş burada gitmişəm, şəhid etmişəm, burada ölür. Nə deyim baş adım? Sizin sağlığınızı istəyirəm. Çox. Mən Zəngilan sakininəm. Mən çox qürurlanıram. Allah prezidentimizin canını sağ eləsin. Ona uzun ömür, can sağlığınızı. Ordumuza da qələbələr arzu eləyirik. Onları da Allah qorusun. Baxın, artıq məcburi keçkin deyilsiniz. Biz də sizi təbrik edirik. Bəli, bəli. Məs Zəngilana dönüş zamanı ilk gedəcəyimiz yerlər hara olacaq? Xatirələrimiz. Xatirələrimizdə o Zəngilan deyəndə, yəni o bizim ürəyimizdə də hər yeri bizim üçün əzizdir, xatirədir. Yəqin ki, birinci bu ölənlərimizin, şəhid olanlarımızı ziyarət edə bilərik də. Bizim təsirratımız odur ki, Füzuli alındığına görə ən yaxşı şadlıq edirik ki, ona görə ki, torpaqlarımız alınıb. 30 ildir gözləyirdik bu torpaqları alınmağa. Özüm Füzuli rayonunda 1991-ci ildə 6 il ön cəbhədə döyüşmüşəm, qəlpə yarası almışam, özüm polisdə işləmişəm, PPS-də bölmə komandir işləyirdim. Yaralanmışam, o girovda düşmüşəm, qaracı yol bağlananda girovda düşmüşəm. Onunla belə mən özümə fəxr edirəm ki, torpaqlarımız alınıb. Allah prezidentimizin canını sağ eləsin, ömrünü də uzun eləsin. Bütün qalanlarında canlarını sağ eləsin. Əskərlərimizlə qələbə arzulayıram ki, Şuşada, Kəlbəcərdə, Ağdamda, Füzuldə, Cəbrayılın hamısında bayraqlar şeylər. Artıq məcburi keçkin statusu da üzərimizdən götürüldü. Bəli, ucu qaşqın deyil. Yuxarı Aybasandanam. Özüm Sədatov Araz Kərəmoğlu, Füzuli rayonunun Aybasanı kəndindənəm, yuxarı Aybasandan. Mən Əhmədova Şəhla Hacı qızı. Füzuli rayonunun Horadiz qəsəbəsindən. Məcburi köçkün. 1993-cü ildən məcburi köçkün kimi Bakı şəhərində məskunlaşmışıq. 27 ildir. 27 il müddətində biz vətən həsrəti ilə yaşamışıq. Vətən, vətən torpağını arzulayırıq, vətənimizə qayıtmaq istəyirik. Ata torpağım, kənd Horadizdədir, kənd Horadiz. İstansı Horadiz ayrıdır, istansı kənd Horadiz başqadır. Mən arzu eləyirəm ki, bütün torpaqlarımız işğaldan azad olunsun. Məcburi köçkünlər öz vətənlərinə, ellərinə qayıtsınlar. Ata, baba, nətədim, o qəbirlərinə getsinlər, ziyarət eləsinlər. O torpaqlara biz çoxdan gözləyirik. Baxın, bu Füzulinin alınma xəbərini işləndə bir məcbur köçkün olaraq nə hisslər keçirdiniz? Çox böyük hisslər keçirdik. O qədər hisslər keçirdik ki, gözlərimizdən yaş axdı. O sevinç yaşları olsun. Biz ağlaya-ağlaya öz vətənimizdən köçkün düşmüşük. Düşdük. İndi gülə-gülə istəyirik ki, öz torpaqlarımıza qayıdaq. O torpaqlara qurban olum, torpaqlara. Bizi torpaq yetişdiribdir, biz torpaq adamıyıq. Mən arz eləyirəm ki, bizim bayrağımız Kəlbəcərdə, Laçında, Şuşada, dünyanın gözü olan Şuşada dalğalansın. Mən Allahdan arz diləyirəm ki, bütün saldatlarımızı Allah qorusun. Prezidentimizə Allah can sağlığı versin ki, o torpaqları alsın, bizə qaytarsın. Biz prezidentimizə güvənirik. Bir məcburi köçkün kimi mənim bugünkü günə qədər sevincimin həddi-hüdudu yoxdur ki, bizim torpaqlarımız işğaldan azad olunur.
yaşamamışdıq. Genişli yerdə, evlərdə yaşamışdıq. Həyətimiz, bacamımız, hər şeyimiz vardı. Bir şeydən kəmliyimiz yox idi. Yolumuza gedərik. Gözəl yenə həminki yaşayışımızı yaşayarıq. Həminki günlər olar yenə. Yaman gün ömrü az olar atalar deyibdi. Yaman günlüydü bu 27 il ki biz burada zulüm çəkdik. Dar keçlikdə yaşadıq. Nə bilim, hər şeyin qıtlığını çəkdik. Çünki biz Zəngilanda bu cür qıtlıq, bu cura pis yaşamamışdıq. Genişli yerdə, evlərdə yaşamışdıq. Həyətimiz, bacamımız, hər şeyimiz var idi. Bir şeydən kəmliyimiz yox idi. Göz aydınlığı verir. Allah onun canını sağ eləsin. Onun sayəsində bizim torpaqlarımız ayrılır. Nəhayət ki, Qarabağımız qayıdır. Biz qayıdırıq öz torpaqlarımıza. Prezidentimizin də gözü aydın olsun. Hara məcbur köçkünsüz? Mən Zəngilan rayonunun məcburi köçkünəm. 27 ildir biz burada məskunlaşmışıq. Amma o günü biz həmişə səbirsizliklə gözləmişik ki, Zəngilanımıza qayıdacaq. Mən oradan çıxanda nədir çıxmışam onu bir Allah. Torpağımızı yasın, onu torpağın alınır, Allah onu heçə çıxarsın. Çıxartıb da, baxıram, mən axşam qüvvə versin saldatlarımıza, balalarımıza. İki nəvəm oldu. Birinin balaca bir qız oldu, iki ay. Oğlu deyin, nəzə? Azərbaycandır. Zəngilana döndüyüm yerdə ilk gedəcəyim yer şəhidlər xiyabanı olacaq. Şəhidlərimizin məzarı olacaq. Şəhid qardaşımın məzarı olacaq. Sonra öz ata yurdum, ana yurdum, özümün öz evimizə. Baxın, mən 26 yaşımda qaçqın düşsəm də bir mənim özümün Zəngilan rayonunda evim var idi, özümün. Birinci ama şəhidlərin üstünə gedəcəm. Studentimizi. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Şükürlər olsun Allahıma, bizim Zəngilanımız da işğaldan azad oldu. Biz fəxr edirik. Sevinirik ki, artıq biz qaşqın deyilik, köşkün deyilik. Bax, o, əsas odur, ona görə biz sevinirik, fəxr edirik. Ordumuzla fəxr edirik, prezidentimizlə fəxr edirik. Əsas bizi sevindirən odur. Mən də Əhmədov, Əkbər, Əlfida oğlu. Ata yurdum Füzuli rayonunun Rəhbədini kəndidir. Yaxınlarda o kəndidə bizim rəşadətli ordumuz işğaldan azad edib. İndi o sevinci dillə demək mümkün deyil. Onu yaşayırıq, hiss edirik. Əlbəttə, o 27 ildir. 27 ildən artıqdır ki, o torpağın həsrətindəyik. İndi çox şükür ki, Prezidentimizin rəhbərliyi altında milli ordumuz o torpaqları bir-bir azad edib, bizə bəxş edir. Arz edirəm ki, bütün torpaqlarımız qarış-qarış işğaldan azad olunsun və mənfur ermənilərin əlindən alınsın və bizim sevincimiz Şuşada, Kəlbəcərdə, Laçında, Qubadlıda bizim o sevincimizi orada hamımız bir-birimizə paylaşaq. Baxın, məcbur köçkün adı, qaçqınlıq adı üzərimizdən götürüldü artıq. Onu aydın məsələdir ki, bu torpaqlarımız azad olandan sonra işğalda bizim də o məcburi köşkün statusumuz yoxdur. Məcburi köşkün deyərik. Biz də öz elimizdə, öz obamızda müstəqillik, ölkənin müstəqil vətəndaşı olacaq. Dedi ki, torpaqlarımız azad olunub. Həmin vaxtda hansı hissləri keçirdiniz? Sevincimizdən o qədər ağladıq, o qədər ağladıq. O sevinci biz deyə bilmirik, ya təsəvvür eləyə bilmirik ki, biz o sözü nə cür deyək, o hansı sözlə deyək.
Valla. Keçkinlik statüsü özel bizden götürüldü. Şükür, şükür. Hə, götürüldü, elbette götürüldü. Əskərlərimiz sağ olsun. Allah ordumuzu korusun. Allah prezidentimizi korusun. Ne deyə bilərik? Elə minnettarlığımız odur ki, prezidentimizin əskərlərimizə, o şanlı ordumuzadır bizim minnettarlığımız ki, bizi qaşqınçılıq adından qutardı. Bəli. Baxın, o hisslər nədir? Onu necə bizlərlə bölüşürüz? Sevinirik. Sevinirik, yasalam. Ümumiyyətən, Zəngilan haqda xatirələriniz, nə deyə bilərsiniz? Bax, oradan çıxmağınız, gəlməyiniz. Xatirə odur ki, Arazdan çıxmışıq, evimiz, eşiyimiz qalıb. Bəs Zəngilana qayıtdığınız zaman ilk haralar gəzmək istəyirsiniz, haralar görmək istəyəcəksiniz? Bula, torpağımızı görmək istəyirik, ölənlərimizi yad eləmək istəyirik. Nə bilə. Mən Zəngilan sakinim, mən çox qürurlanıram. Allah prezidentimizin canını sağ eləsin, ona uzun ömür can sağlığı. Ordumuza da qələbələr arzu eləyirik. Onları da Allah qorusun. Baxın, artıq məcburi keskin deyilsiniz, biz de sizi təbrik edirik. Bəli, bəli. Məs Zəngilana dönüş zamanı ilk gedəcəyimiz yerlər hara olacaq, xatirələrimiz? Xatirələrimiz də o Zəngilan deyəndə, yəni o bizim ürəyimizdədir, hər yeri bizim üçün əzizdir. Xatirədir. Yəqin ki, birinci bu ölənlərimizin, şəhid olanlarımızı ziyarət edə bilərik.